Taliban hakimiyyətə gəldikdən sonra Əfqanistanda fəaliyyət göstərən yüzlərlə media qurumunun yarısından çoxu fəaliyyətini dayandırıb. İrəli sürülən sərt qadağalar jurnalist fəaliyyətini çətinləşdirməklə yanaşı, həm də təhlükəli edib. Bu ölkədə fəaliyyət göstərən qadın jurnalistlər isə daha çox qadağalarla üz-üzədir. Təqdim edəcəyimiz sujet Əfqanistanda jurnalist fəaliyyəti ilə bağlıdır. Əfqanistanda Taliban hakimiyyətə gəldikdən sonra bu ölkədə jurnalistlərin 60%-i işsiz qalıb. Az müddətdə ölkədəki media qurumlarının 40%-i fəaliyyətini dayandırıb. Beynəlxalq təşkilatların təqdim etdiyi rəqəmlər göstərir ki, Əfqanistanda jurnalist olmaq çox çətindir. Bu ölkədə qadın jurnalist olmaq isə çətin olmaqla yanaşı, həm də təhlükəlidir. Qadın jurnalistlərə Taliban tərəfindən qoyulan məhdudiyyətlər xüsusən də efirə çıxan qadınlar üçün olduqca sərtdir. Əvvəllər çoxlu sayda əyləncə proqramlarımız var idi. Lakin indi Taliban tərəfindən qoyulan qadağalara görə heç musiqi yayımlamağa belə icazəmiz yoxdur. 25 yaşlı Hossay Əhmədzay Əfqanistanın ən böyük televiziyasında aparıcı işləyir. Lakin Talibanın aylar öncə qəbul etdiyi qərara əsasən televiziyada qadınlar üzlərini örtməlidir. Buna görə də o efirdə maska taxmaq məcburiyyətindədir. Ölkədə fəaliyyət göstərən 550 media təşkilatından 200-dən çoxu bağlanıb. Bir il ərzində 12 min jurnalistdən 7 mindən çoxu işsiz qalıb. Bu qədər media qurumunun pul və maliyyə çatışmazlığı üzündən bazardan yoxa çıxması həm də ölkə iqtisadiyyatının çökməsinin göstəricisidir. Müəssisələrin işləməməsi reklam bazarını iflic edib. Bu da maliyyə mənbələrinin qapanmasına gətirib çıxarıb. Başlanğıcı da çətin idi. Mənə çox maraqlı idi ki, görəsən aparıcı qadın üzü örtülü halda necə xəbər təqdim edə bilər. Lakin bizim başqa seçimimiz yoxdur. Biz Talibanın tələb etdiklərini etməliyik. Sevinirik ki, heç olmasa bizə işlərimizi etməyə icazə verirlər. Ən əsası da işimiz var. Asan deyil, amma biz bunu edə bilirik. Ölkədə media sahəsində baş verən kəskin geriləmə fonunda isə Taliban hakimiyyəti ölkədə mətbuat azadlığına hörmət edildiyini bəyan edirlər. Bu səbəbdən də mövcud problemləri qəbul etmirlər.